Ölkədə tətbiq olunmuş sərt karantin rejimi sayəsində koronavirusa gündəlik yoluxmaların sayında kifayət qədər azalmalara nail olunub. Ümumiyyətlə, koronavirusdan qurtulmaq üçün kütləvi peyvəndlənmə aparılacaqdır. Kütləvi peyvəndlənmə cari aydan başlanacaqdır. Düşünürəm ki, fevralın sonuna qədər bütün ölkədə peyvəndləməni başa çatdırmaq mümkündür. Ümumi peyvəndləmə bitəndən sonra 1-2 ay biz gözləməliyik ki, vurulmuş peyvəndlər təsirini göstərsin. Düşünürəm ki, koronavirus ölkəmizdə pandemiya səviyyəsindən çıxarsa, may ayında tətbiq olunmuş bütün məhdudiyyətlərin ləğv edilməsinə şərait yaranar. O cümlədən toyların keçirilməsi də mümkün olacaqdır. Bir qaz xəbər verir ki, bunu son xəbər açıqlamasında deputat Azər Badamov Azərbaycanda neçə müddətdir ki, keçirilməyən toylardan danışarkən qeyd edib.